Tərtər rayonunun Əsən Qaya kənd sakini neutral zonada minaya düşüb. Oxaz Qafqaz infoya istinadən xəbər verir ki, hadisə bugün baş verib. Nəticədə 1986-cı il təvəllüdlü Azad Həsənovun bir ayağı amputasiya edilib. O, hazırda Bərdə Mərkəzi xəstəxanasındadır. Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov faktı təsdiqləyib bildirib ki, hazırda Azad əməliyyata alınıb. Azad Həsənov qoyunları qadağan olunmuş zonada otararkən heyvanlar minaya düşüblər. Minanın ətrafa yayılan qəlpələri Azadın bədəninin müxtəlif hissələrinə xəsarət yetirib. Bir ayağı aşağı hissədən amputasiya edilib. Valideynləri ilə görüşdüm, həkimlərə müvafiq tapşırıqlarımı verdim. Qeyd edək ki, bu Kəlbəcər rayonundan məcburi köçkün olan Azad Həsənovun ailəsində yaşanan ilk faciə deyil. Belə ki, 2016-cı ilin aprel döyüşləri ərəfəsində ermənilərin Həsənqaya kəndinə artilleriya atəşinə tutması nəticəsində Azadın 16 yaşlı bacısı Həsənova Turanə Kamandar qızı həlak olmuşdu.